Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allah'ın salamı, salavatı peygamberimiz sallallahu aleyhi ve sellem onun ehlibeyt əsabına özsün. Uca Allah tə biz ailəmizi qorusun. Baxın Allah latifun bi ibad. Allah qullarına qarşı lütufkardır. Nə gözəl bir söz. Lütuf, yəni. Yəni lütuf insanların hər zaman istədiyi bir şey. Dili ilə, halı ilə istədiyi bir şeylər. Subhanallah. Yəni baxın O deyir lütf nə deməyidi? Allahım desən mənə lütf eylə. Rəhmətun xassa, xüsusi rəhmətdir. Yəni bir vardır ki, Allah Taala bütün qullara rəhmləyir, rəhmatını göndərir. Hissətdi, hissətmədiyi anda. Bir də vardır ki, lütf. Nə deməyidi? Deyəndə ki, ya latif. Ey latif olan Allahım, ultuf bi. Yəni mənə lütf eylə. Yəyə yəni, sənin lütfünü istəyirəm. Yəni bilirsiniz nə deməkdir o mənası? Bu adına həqiqətən insan dua etməlidir. Deyirsən ki, təvallənə vilayə xassa, yəni Allahım xüsusi olaraq məni öz rəhmətinə al. Qorumanə al. Subhanullah. Hansı ki bütün zahir və batin əməllərim bununla gözəlləşər. Bununla bütün sıxıntılar insanlardan qalxar və bütün gözəlliklər gələr. Baxın lütf bu deməkdir hər zaman rəbbindən istə Allah mənə lütf eylə, mənə lütf eylə, mənə lütf eylə, ailəmə lütf eylə. Subhanallah. Baxın gözəl bir fayda. Səhifələrdən birisi vaidi İbn Avn. Abdullah İbn Avn heç vaxt qəzəblənməzdi. Fəizə ağdabehu raculun. Bir insan onu qəzəbləndirə, qəzəbləndirə, qəzəbləndirsəy, deyil ki, bərəkəllahu fīk. Allah sənə bərəkət versin. Cəhə ov baxın. <laughs> Söymə, səkir etmə. Subhan De nə olardı dey bizim də halımız deyil. Abdullah ibn Avnun halı kimi olardı. Qəzəbləndiyimiz halda bu əzəmətli duanı edərdi. Bizi qəzəbləndirənə subhanall. Nəyə görə rahat olur. Əsəbləşmir subhanallah. Yəni öz nəfsini neynir, cilovlayır. Baxın, həqiqətən salihlər dey belə olublar. La ilaha illallah. Həqiqətən nə gözəl bir şey, nə gözəl bir fayda. Deyin baxın, gözəl dünya həyatı nə zaman gözəl olur? O zaman deyir həqiqətən də onun gözəl həyat yoldaşı varsa, salih həyat yoldaşı varsa. Bir kişinin halı, ailəsi, durumu, yaşayışı ancaq salih həyat yoldaşı ilə gözəlləşə bilər. O gözəl yoldaş ki, ərinə tövsiyə edər, ibadət əhlidir, Rəbbini tanıyır, ancaq deyir göz həyat salih zəvcə ilə həyat yoldaşı ilə gözəlləş. Allah evladlarım öz zəvcələrimi salih qulların nə ilə Evlənmək istəyənlərə salih zəvcələr nəsib elə. Allah mə dünyasını dəyişən valideynlərimizi məkanı cənnət elə. Bu gözəl vətənimizi qoru. Amin.